Buyurun, özünüzü təqdim edin. Vallahi ev heybət Əli Baxışoğlu, İsmailo rayonunun Füzuli küçəsi Dalan 2 ev birdə yaşayırım müvəqqəti. Probleminizi deyin. Problem də 1986-cı ildən 2019-cu ilə kimi SSRİ dövləti və Azərbaycan Respublikasının dövləti məmurları, hakimləri mənə verilmiş mülkiyyətdə, Məhəmməd Əsədov küçəsində olan mülkiyyət mənə məxsus olmağını sübut edir bərqətnamələrlə, qərarlarla, icra olunmuş, icrası tama verilmiş, verilmiş sənədlərlə. Sənədlər hamısı oradadır, göstərilir. Bəli. Gəlib deməli, həmən evimin bir otağında kirayəniş olan baxa bilər. 2016-cı ildə xəbərim olmadan həmən məhkəməyə iddia qaldırıblar. Şimali rayon məhkəməsinə ki, həs bu mülkiyyət, bu ev, bu ərazi bizimdir. Məhkəmə baxıb, icra olunub, yeni deməli, icra olunmuş şey, yenidən baxıb, yenə mülkiyyət bizimki olması təsdiq olunub. Lakin 2017-ci ildə zədgələn məhkəmə Rafail Şirinov cavabdehlər tərəfində duraraq vahabilərə xidmət, vahabilərə və ermənilərə, ümumiyyətlə pullara xidmət edən hakim haqdan, ədalətdən tamamilə uzaq oldu. Nə qədər dad elədi o, bizə ki, yəni icra olunmuş, icrası xitama verilmiş işə 30-dan çox şahid, məmur, məhkəmələr hamısını cinayət kimi, yəni müqəssir elədi, qərarı ləğv elədi. 2019-cu ilin iyunun 7-sində qərar çıxartdı ki, heç kəsin iştirakı olmadan qanunvericilik təsdiq edir. Edir ki, deməli, mülkiyyət məhkəmə yalnız ona verilmiş sənədlərə əsaslanaraq zəd olmalıdır, işə baxmalıdır. Cavab deyilərin heç bir sənədi, heç bir əsası olmadığı halda Rəfail Şirinov Azərbaycan Respublikasının konstitusiyasının tələblərini Azərbaycan Respublikasının məhkəmə hakimiyyəti haqqında qanunun tələblərini yerli icra hakimiyyətinin qanunlarının tələbini, polis haqqında qanunun tələblərini, prokurorluğun təsdiq etdiyi ki, mülkiyyət Balayev Heybət Əli Baxışoğlunun qanuni qərarlarının tələbini pozaraq, şəxsi qanunları ilə 19 ilin ölüsünə qətnamə ilə mülkiyyətimi satdı. Deməli, pulum olsaydı, mənə də deyirdilər ki, pulum verirsən, öz mülkiyyətini. Dəhşətli burasındadır ki, bu gündə 2016-cı ildən bu günə kimi mən öz mülkiyyətimə sahib ola bilmirəm. Belə bir vəziyyətlə gəlib çıxmışım ki, hara yazır o Azərbaycanda? Elə bilginin ki, Ədliyyə Naziri yoxa bərabərdir. 700-dən çox şikayət yazmışam. 700-dən çox şikayət yazmışam. Teleqramlar vurmuşam. İcra sənədlərini göndərmişam. Adıma arxiv sənədlərində təsdiq eləyir ki, Məhəmməd Əsədov küçəsi Balayev Heybət Əli Baxışoğlu'ndur. İcra olunmuş, icrası qitama verilmiş qərarlar hamısı və hamısı burada təsdiq eləyir ki, mülkiyyət bizimdir. Təsdiq eləyir ki, təşkilatlar, məmurlar, bələdiyyə, icra hakimiyyəti sənəd verir məhkəməyə ki, İsmailli rayonu Məhəmməd Əsədov küçəsi Balayev Heybət Əli Baxışoğlu'nun xüsusi mülkiyyətidir. Cavabdi, heybətli hikmət, heybətli Balayev Əlaləzər isə onun mülkiyyətində kirayədə yaşayır. Onun yanında yaşayır və onun evindən istifadə edir. Buna əsaslanmadan İsmailli rayon məhkəməsi
19 yıl bundan kabağa ölen oğlumun adına mülkiyetimi geçirdim. Verim onlara. Bugün ben öz mülkiyetime sahip olabilmirim. Halbuki 1986 yıldan bugüne kimi hemen mülkiyetin hem emlak hem de ki torpaq vergisini ödemişim. Faktlar, senedler hamsi təsdiq olunub. Ben 1900 telegram vermişim. Her yere 19 yılın ölüsü. Bak balayı verirler heybet oğlu. 2001 yılında ölüb. Senedi burada. Ölüb. Senedi. Bu tarafta da İsmaili Rayon Mahkemesi 19 iyun ayındadır. Tarih dakika yazımdadır. Qərar çıxardı ki 19 ilin ölçünə yazma. Onu dirildim güya getirdim oturdu orada. Məhkəmə prosesində onu dindirib onun mülkiyyəti olmasın orada qərar çıxardı. Onu dindirib deyim mülkiyyət mənimdir. Əgər sənin idisə 2019-cu ilə kimi niyə dövlətə bir manat vergi ödəməmsən? Hani sənin vergi sənədin? Hani sənin bələdiyyəndən sənədin? Hani sənin icra hakimiyyətindən sənədin? Hani devlet resimlerinden sanadın? Mahkemeye diğer kaldırıp göstermişim ki iddiaçıların iddialarını göstermişim. Kaldırdığı iddianı. Bir tane senedi yoktu. Pes bu hakim. Bu hakime değil. Mülkü Presyon Mecelleri'nin Mecelle 9. maddesi, 14.2. maddesi, 71.1 maddesi izah edilir ki hakim verilen senedlere esaslanıp karar çıkartmalıdır. Eğer bu hakimdirsə, bu kararlara niye esaslanmak? Demeli bu hakimdir. Dövlət kanunlarına tabi olmayan hakim demeli dövlətçiliyin ve halkın ziddinədir. Bunun için de en ağır ceza tətbiq olunmalıdır. Bunun için de cinayet məcəlləsi var. Onun için de zədilir. Cinayetçi kaldırmana apelasiya mahkəməsində 7 dəfə cinayetçi başlanmasına dair qərar sənəd göndermişim. Ayrıca sənədlər cinayet işini təsdiq edən subutlar ve qətnamələr, qərarlar göndermişim. Bu günə kimi ancaq birbirlərini, hakimlər birbirlərini müdafiə edirlər. Azərbaycan Respublikasının Konstitusiyası 13. maddəsi izah edir ki, vətəndaşın mülkiyyəti doğrulmazdır. Və dövlət tərəfindən müdafiə edilir. Hani mənim dövlətim? Mansur dövlətdə yaşayıram. Mən 700-dən çox şikayət eləmişəm. Qanunlara əsasən. Məhkəmə hakimiyyəti haqqında qanuna. Konstitusiya haqqında qanuna. Prokurorun qanununa. Polis hakkında kanuna ki ve her bir vatandaşın yanında polis onun ailesini nezaret altında korumalıdır. Hem emlakını hem mülkiyetini. Mahkeme de hem öyle. İcra hakimiyeti deyir ki mənlik deyil. İcra ama Azərbaycan İrman Konstitusiyasının 71. maddesi deyir ki 71. maddesinde izah olunur ki rayonun bütün kanuna zidemelleri için icra hakimiyeti ve mahkeme cevabıydı. Deməli, belə çıxır ki, faktdır ki, bugün Azərbaycanda nə icra hakimiyyəti, nə də məhkəmə yoxdur. Mən korrupsiya ilə, rüşvət ilə ev tikməmişəm. Mən əmək veteraniyam, ailəm də həmilə. Nəysə, belə bir vəziyyət gəlib çıxır ki, görmüşəm ki, evi bir satın var da, 6 ildir, 2016'dan bu günə kimi şikayət edirəm. Əhəmiyyət verən yoxdur. Ədliyyə naziri fironluq eləyir. Nə deyir mənə məhkəmə? Rəfai Şirinov. Deyirəm ki, ədliyyə nazirinə gör, sənin başında oyun getirəcəm. Ədliyyə, gülə gülə mənə deyir ki, ədliyyə nazirini biz sağlayırım. Sən ədliyyə nazirini sağlayırsan, ədliyyə naziri səni qoruyarsan, mənim pulum yoxdur. Deməli, mənim mülkiyyətimi satıb. Ədliyyə nazirinə verəcəksən, sən işləyəcəksən. Mənim balalarım da, mən də köldə qalacağım ki, sən mülkiyyət satma hüququ var. Hakim Azərbaycan Respublikasının bütün qanunlarına tabidir. Qanunlara əsasən qərar çıxartmalıdır. Şəxsi qanunlarına əsasən yox.
Nəyəsə baxmışam, görmüşəm ki, mənim almağa imkanım yoxdur. Yoldaşımla 61 Balayeva Suma Beydullah qızı ilə 1961-ci ildən ailə nikah qurmuşum. Ailə yox. Birgə nikahımızdan 7 evlat sahibiyim və həmən mülkiyyəti tikmişim, bircə qazansın. Yoldaşım iddia qaldırır İsmaili rayon məhkəməsinə ki, cavaddehlər, iddiaçılar yoldaşının Balayev Heybətin adına iddia qaldırırlar. Onu mülkiyyət payını istəyirlər. Ailə məcəlləsinə əsasən mənim mülkiyyət payımın verilməsini təmin edəsin, iddia qaldırır. Maddə bu, qanun bu, bir zad məcəlləsinə, ailə məcəlləsinin tələblərinə əsasən Ailə Məcəlləsi mənzili yerli mərkəbinə hakimiyyəti. Ailə Məcəlləsinin 29.1-ci, 32.1-ci, 36.3-ci, 37.1-ci, 41-in 1-i, 555.6-ci, 82.1-ci, 82.2-ci maddələri tələb edir ki, mülkiyyət toxunulmaz da, hətta Ailədə ər arvadın payı tamamilə toxunulmazdır. Ailəsinə, balalarına da verilmir. Bunu 55.6-cı maddəsi təsdiq edir. Ər arvadın xüsusi mülkiyyəti bölünməzdir. Ailədə yaşayırlar. Onlarla bircə yaşamaq hüququ var. Amma mülkiyyətə şərik deyil. Əgər ki, ya ər, ya arvad bir hadisə yaradıblarsa, məhkəmə cərimə kəsibsə, Ər arvad bir-birindən ayrılanda o məhkəmə o cərməni ayrılandan kim o cəza yaradı, cinayət yaradıbsa, inzibati xəbər törədibsə, onun hesabından tutulmalıdır. Bizim rayonun məhkəməsi isə, ağa nəzərəm, belə gəzərəm, deyərək həmən Balayeva Suman yoldaşımın da iddiasını rədd etdi, əvvəl qəbul elədi. Sonra Gördü ki, yox, mülkiyyət əş tərəfinə razılaşdı, pulunu aldı, sonra iddianı rədd edir. Yazdım apellyasiya məhkəməsinə, apellyasiya məhkəməsi də həmən eyni, nə deyim, elə bir günə ki, indiki inzibati orqan bir adam idarə edir. O da korrupsiya, kimi pulu var onun xeyrinə. Bu yoldaşıma da vermədi, rədd elədim onun payını da görə satıb, Bir dəfəyə qalmışım, bax, 82 yaş onundur, 84 yaş mənimdir. Qalmışım, biz nəvənin yanında kirayədir. Bəs belə günüm olar, biz hansı dövlətə tabiyyəm? Bizim bu qanunlarımız, bax, polis haqqında qanun, gözəldir. Polis hər bir vətəndaşın elə bilginən ki, ailəsinin üzvüdür, onu qoruyur. Prokuror haqqında qanun. Prokurorun səlahiyyətini kəsdi, son Heydər Əliyevin hakimiyyəti, İlham Əliyev, kəsdi prokurorun səlahiyyətini verdi məhkəməyə. Nədir məhkəmə? Ədliyyə Naziri onlarla qohumluğu var. Onlar da başlarını açıblar, nə istəyirlər onu eləyirlər. Prokuror deyir, təsdiq edir ki, bu mülkiyyət bu adamın da ay hakim tədbir görmürəm deyir. Prokuror da xalqın Həmi xalqın, həm də ki, qanunların nəzarət edən ali orqandır. Məhkəmə hakimiyyəti haqqında qanunla məhkəmələrin başı çıxmır. Heç xəbəri yoxdur. Harada ki, məhkəmə andı var burada. And içəndə vicdanlı hakimlər öz vicdanı ilə özünə rava bilməyən başqasına da bilməməlidir. 95-ci maddəsi var burada, Hakimin andı. Bunun nə andı? Danamalarını satıb aparıb verib qarılıb təvrişvət edib, girin məhkəməyə. Bu qanunda, məhkəmə haqqında qanundan xəbər yoxdur. Məhkəmə və hakimiyyəti haqqında hüquqlarından Azərbaycan Respublikasının qanunlarına tabi deyil. Buna görə də bir gün qalmışıq çətin vəziyyətdə, bax bu qanunlar hamısı yerində, bu da bax 92 dənə sənəd hamısı dövlət arxivdən almışıq. Bax, bütün
bütün senedler hamısı üst üste gönderirim mahkeme, geri kaytarır deyip bakmıyorum. Pes bu mahkeme ne üçündür? Benim pulum yoktu da. Benim pulum yoktu. Pulum olsaydı çoktan düzelerdi. Bana dediler ki pulum varsa gel, Refah-ı Şirinov gelir dedi bana. Zat, mahkemenin kömelçisi, şefayet. Gel buna gör bir azdan çoktan verek, zat olacak. Olmasa bu senin mülkiyetini satacak, ağzı alınma. İnanmadım ki bu mülkiyetimi bana, Azerbaycan Respublikası'nın Ali Mahkemesi'nin kararıyla icra olunur, icrası hitama verilmiş, işle bana verilir. Orada da kanunda yazar, Azerbaycan Respublikası'nın demeli icrası hitama verilmiş işe. İcrası hitama verilmiş iş. İcrası hitama verilmiş işe demeli yeniden bakılmasına bakılması gerçek adamındır. Aç bu ne ya bakın. Bu ne ya bu bilmiyorsa mahkeme ya bilmiyor ki mahkemeler mahkeme ve hakime mahkeme ve hakimiyeti hakkında kanunun 3. maddesi 11. maddesi 13. maddesi 95. maddesi 99. maddesi 91. maddesi 113. maddenin 7. ve 11. maddesinin taleplerine haberi yoktursa bu adam niye hakim işleyir? Ha? Niye buna o başta oturan prezident bakmır şikayetlere bakmır? Niye bakmır? Niye bu adamların o işledir? Millet, hamsı, ben şahsen. Bana deseler bugün ki bu Azerbaycan Respublikası'nın bu konstitüsyası lağbolunu Azerbaycan vatandaşının hukuku yoktur ki hukuku yoktur. Ki öz mülkiyetini korusun, o hakimden 50'si yan yana olsa gülle kimi girir bak. Bu yüzden hansını o yüzden parçalayalım. Benim mülkiyetime hiç kimse dokunabilmez. Çünkü ben hiç kimse mülkiyetine dokunmarım. Her bir kesini özüm kimi bilirim. Beraber hukuklu vatandaşım. Vatandaş olun bu güne kimi 6 ildir. 6 ildir. Bu kadar kanunların kabağında, bu kadar senedlerin kabağında, bu kadar hakkın adaletin kabağında mahkeme kanunlara eğilme. Mahkeme Rafael Şirinov için cinayetçi başlanmalıdır. Cinayet Mecellesi'nin 295. maddesine esasen göndermişim yetse de fazla da. Şeker apelasyon mahkemesi. Kaytarırlar tamam. Ama mahkeme hukuk şurasını göndermelidir. Göndermeler. Demeli mahkemeler. Devleti yok, halkı yok, vatandaşı yok, insani hukuk ve azadlığının yok. Yalnız birbirlerini müdafiye edirler. Buna göre de hayır edirem. Hakka adalete taraf olanlardan, vicdanı olanlardan hakka adalete gelsin. Özüne rava bilmeyeni başkasına da bilmesin. Benim hak adaletli, mülkiyet hukukumu, ailemin mülkiyet hukukunu. Ben her ailem boşanır benden. Sen benim mülkiyet payımı da yitirdin. 61 ilde birlikte kazandığımız mülkiyet payımı yitirmişsin. Alabilmeyen mahkeme de vermiyor. Demek sen yitirmişsin. Ailem de demeli indi 82 yaşında biz boşanalım. Ne de mahkeme kalmışsıyla meşguldur. Ne de şaka apelasyon mahkemesine göndererek İsmail Rayon mahkemesine beni yoldaşım yazdır ki iddia ama bakmasın bu bize karşı düşmendir. Bir oğlumuzu öldürüp sahte senedine öldürüp dedi ki icazı ver ay atam ben gidip bir mahkemeyle görüşürüm. Bilirim ki mahkemeyle gidip görüşürüm onun başın cüce başı kimi yüzü turlayacak aralar. Koymadım gitmeye. Asabinden komaya düştü öldü. Öldü balalar kaldı üstünde. Böyle bir vaziyetle böyle hakim olur. Bu ne demektir? Bir hakimi neçe defa yazmışım ki Adliye Nazirine, Ali Mahkemeye test imtihanı geçirmek lazımdır. Mahkemelerin kanununa haberi yoktur. Test imtihanı geçirsin. Harap geçirsin. Test imtihanı geçirdin. Yoktur da kanununa haberi olsa birine eyler de bu kadar kanunun. Güzel kanunlarımız var. Güzel insan hukuk ve azadlığına polni teminat verir. Her bir şahs razıdır. İcrası yoktur. İcra etmeyen memur cinayetkardır. Ben vatandaşı istirayım. Yol gedende maşını
20 ilə 20 mən artıq sürmüşəm. Məndən 20 manat cərimə elədilər. Aldılar, verdim. Pəs sən niyə verir? Pəs bu məhkəmə niyə tutulmur? Elə bir qanun yoxdur ki, məhkəmə həbs olunmur. Amma Azərbaycanda deməli ayaq qanuni, məhkəmə də qanun pozulur, gündə 10 dənə. Mən təsadüfən 84 yaşım var, bircə dəfə maşını bərk sürmüşəm, 20 yuxarı sürətini cərimə elədi. Mən qanuna tabi olub pulunu ödəməyim, ödəməliyim. Qalib, hər bir şəxs Azərbaycan Respublikasının vətəndaşıdırsa, vicdanı varsa, özünə rəva bilməyən işi başqasına görmək istəmirsə, halaldırsa, vələdəzina deyilsə, erməni deyilsə, yahudi deyilsə, haqqa ədalətə tərəfdirsə, Allahı tanıyırsa, haqqa tərəf olmalıdır. Odur ki, mən yenə ali orqanlardan xahiş edirəm. Məni məcbur eləməsin ki, mən hakimi öz stolu arxasında cəzalandırım. Məcburam. Hakimdir o, Cəfa Şirin o. Kimdir ki, mənim 36 il, 40 il mülkiyyət vergisini verdiyim və ailəmle bir... ailəmle bircə tikdiyim mülkiyyəti nə ailəmə versin, ailəmi də qovsun, özümü də qovsun. Hə? Niyə? Hansı qanundadır? Göstər. Bax, bu qanunda məhkəmələr, prokurorlar, polislər, qanun ya ki, ya prezident, ya baş prokuror göstərsin ki, Azərbaycan Respublikasında elə bir qanun var ki, məhkəmənin saxta qərarı qərarla mülkə satılsın. Xahiş edirəm, xahiş edirəm, haqqına, dağlatın, bərpasına təmin edir, təmin olunsun. Bu, prezidenti işin göndərsə, ne edirlər? Mənə alı məhkəmədən yazırlar ki, vəkilinlə get. Get, şikayət edir, vəkilinlə get, apeləsiya şikayətini, izlədən alı məhkəmə, kasasiya şikayətini vəkilinlə yaz. Yazmışam vəkilinlə. Getmişam. Girmişam, vəkili də ayağa durub, İsmailədən Balayev Heybət, Balayev Heybəti də qovdular zaddan, məhkəmə zalından. Vəkili də. Ayaq belə günüm olur, mən neçə dəfə vəkil tutacağım. Niyə mənim haqqım, ədalətim, haqqım pozulur? Axı, mənim atam, mənim əmilərim bu ölkə üçün çalışıb. 41-45-ci ilin yaraları hələ ürəyimizdən salamayıb. Qan ilinin içində, atam 83-cü ildə dünyasını dəyişdi, hərbi polkovnik idi. Yaraların da güllə yaralarından, qarpa yaraların qan verə-verə dünyasını dəyişdi. İndi isə bir erməni dağası hardandırsa gəlib, sahib olub bütün mülkiyyətimizi alıb əlim. Bu dövlət tərəfindən alınan mülkiyyət, sərvət başqa xüsusi evimizdən də bizi yaşamaq hüququndan məhrub edir. Kim? Məhkəmə. Məhkəmə kimdir? Hər bir ailənin haqqın, ədalətin təminə, təminat verən ali orqandır. Bax, bu onun. Deməli, bundan xəbəri yoxdur. Tək nüfanından keçməlidir. Azərbaycan Respublikasının konstitusiyanı əzbər bilməlidir məhkəmə. Aya bilmirsə, rədd olub getməlidir. Ya onu orada çardırmalıdırlar. Demişəm, tez keçirdim, mən də orada olum. Görüm, bu qoyulan məhkəmənin qanundan xəbəri var. Xəbərləri yoxdur, qardaşlar. Xəbərləri yoxdur. Xəbərləri olsa, sənə qoyuram. 36 il dövlət vergisini vermişəm. Əmlak vergisini vermişəm. Evi tikmişəm. Şahidlər deyir ki, dövlət deyir ki, məmurlar deyir ki, məhkəmə deyir, yox, pul tikməyib, 19 ilin ölüsündür. Niyə 19 ilin ölüsünün balaları Yahudiyə keçib az qalıblar, məcburdur ki, ya da Vahabiyə keçsinlar, az qalıblar, keçsinlər orada indi, yaşayırlar, onlar nə deyir, onlar da öyləyir, onun xatirinə də mülkiyyət gedir. Deməli bunlar, gəlib bayaq dedim, bir də deyirəm, Azərbaycan xalqına, müsəlman xalqına yox, ermənilərə və vahabilərə xidmət edir. Mən neynəməliyim? Mən məcburam ki, deməli mənim ailəm də, özüm də, bizim mülkiyyətimiz yoxdur, öz evimizdə yaşaya bilmirəm. Məhkəmənin bizə verdiyi bu cəzaya görə, qanun, bu qanunlar məndə olmasaydı,
Ya mən oğlumu sərf eləmişəm. Gərək buraxıydım, o gedirdi, onun başını kəsib gətirirdi mənə. Aşabindən komaya düşdü. Dünyasını dəyişdi. Harada apardı mümkün olmadı. Allah bəlasın, rəfarı şirin o balalarından görsün. Kim ki haqqa, ədalətə, qanuna tabi deyil, balalarından görsün. Belə gülüm olmaz ki. Bir mən deyiləm. Azərbaycan xalqı, haqqa tərəf olanlar hamısı zəlildir. Öz evimizdə məhkumuq. Hayır, belə gülüm olar. İş tapmır ki, zəvallarımız işləsin. Gedir, vahabilər dinlə keçənlər, gedir, maşın yuvur, nə bilim, küsəs bürür, nə bilim, xırda xırda işlər edir, yəni ki, axır öz balalarını özünü sağlasın da. Nə iş ver? Nə iş ver, nə yardım eləyir, nəcə yaşasın? Ha? Yəni bu, indiki nazirlər yaranıb ki, bütün xarici dövlətlərdə özlərinə mülkiyyət yaratsınlar, bizim mülkiyyətimi satıb özlərinə mülkiyyət alsınlar. Belə gülüm olmaz. Xahiş edirəm. İndiki ali orqanlar işə barışsın. Haqqın, ədalətin, qanunların tələbini göstərdiyim qanunların tələbini konstitusiyanın, məhkəmə hakimiyyəti haqqında qanunun, polis haqqında qanun, polisə deyir, mənim məhkəməyə gücüm çatmır. Evet. Prokurorluq haqqında qanun təsdiq edir ki, Balayev Heybət Əlbağış oğlundur. İcra hakimiyyəti deyir, mən işə qarışa bilmirəm. Mən məhkəmənin işinə qarışa bilmirəm. Mən ona qarışmağa qarışmalıdır. Konstitusiya ona səlahiyyət verir. Eləmirsə biz dərdimizi kimi məcburuz ki, biz özümüz bizə qarşı. Qisas edəndən qisasımızı alaq. Ona görə də xahiş edirəm ki, bizim mülkiyyət hüququmuzun bərpasını haqq və ədalət xatirinə, vicdan xatirinə, insanlıq xatirinə, mərdlik xatirinə bərpa eləsin. Təşəkkür edirəm. Nə qədər? Sən hakimin vəziyyətinə bax. Yoldaşım, iddia qaldırır ki, məni bizim ər-arvatisiyimiz evdən bizə bir otaq ver, biz yaşayaq. Satmışsınız, cəhənnəmə çıxartmışsınız. Gözümüzdən gəlsin. Yoldaşımın iddiasını da rədd edir ki, yəni sizin yaşamaq hüququunuz yoxdur. Niyə? Niyə bizim yaşamaq hüququunuz yoxdur? Yəni bir otaq da olsa qaytarsın ki, biz harada yaşayaq? Biz nə qədər onun bunun himayəsində minnətdə yaşamalıyıq? Niyə? Hüququmuz, mülkiyyətimiz ola-ola məhkəmə satır. Ədliyyə naziri fironluq eləyəcək. Ya ali məhkəmə fironluq eləyəcək. Ötən ilin 20, yanvarın 20-sində Aksu'da gəlmişdi ali məhkəmənin sədri. Mən onun qəbulunda oldum. Sənədlərim də onlara təqdim elədim. Və danışdım. Dedi, hey vətəmi, sənin sənədun tamamilə düzdür, sən mülkiyyət sənindir. Orada elə dedi. O tərəfdə gedir, yoxdur da. Bir-biri nə əlaqədədir, mümkündür, haqqın ədalətin bərpasında mən bacarmadım. Yeganə istəyirəm ki, başqa yoluna mənə cəza verənin cəzasını iki qat çatdırım. Budur ki, xahiş edirəm, heç olmasa o yoldaşımın bir dadını, bir evini, yəni hər ikimizin bir otağını alıb versin də bizə. Torpaq olsa da torpaq var, hər nəvəmə onun ikisi otasını verəcəyəm. Onlar da bu dövlətin vətəndaşıdır. Qoy onlar da yaşasınlar da. Yəni pulu olmayanlar yaşamalı deyil. Məhkəmə baxmasın, ali məhkəmə baxmasın, konstitusiya məhkəməsi baxmasın. Biz 7 ildə, 2016-cı ildən bu günə kimi durmadan şikayət edirik. Belə gülüm olmaz. Xahiş edirəm, haqqın ədalətin bərpasına dair bizim hüquqlarımız, qanuni hüquqlarımız, qanunların bizə verdiyi hüquqlarımızı təmin edir. Təşəkkür edirəm.